Baxıram. Səbəb budur ki, türklərin gözəl bir sözü var, deyir, susma, susduqca sıra sana gələcək. Yəni, bugün Ukraynalılarsa, sabah Azərbaycana hücum edəcək. Birisi gün ora, bura. Yəni ki, yenidən SSR-i yaratmaq istəyirlər. Konkret pis baxıram. Tək biz yox, Azərbaycan tək yox. Gərək bütün dünya birliyə, qalxsın ayağa, Rusların qabağını alsın. Yəni, Qarabağda yaxşı baxmıram. Bizim öz Qarabağ torpaqlarımıza ermənilər gelib, o yaxşı deyib, hə? Heç kim heç kimin torpağını işgal edə bilməz. Torpağı heç kimə vermək olmaz bir qarışda. Evdə zaten nə istəyirsən pay verilsin, ancaq torpaqdan heç kimə pay ola bilməz. Hələ öz ərazisində yaşamalı. Heç kim heç kimin ərazisində keçməlidir. Rusiyanın Ukraynanı pis. Nəyə görə? Qovum olsunlar bir-birinə, mehriban olsunlar. Olsun yaxşı. Necə deyərlər, elədir, nə? Xeyrin eləmədi, onsuz da Rusiya öz bildiyin həmşə eləyib eləyəcəkdi. Burada nə var ki? Bir Azərbaycan vətəndaşı olaraq mən şəxsən, əgər Rusiya-Ukrayna münaqişəsində, təbii ki, Ukrayna tərəfində dururam, arxasında dururam. Ukrayna xalqı öz ölkəsini sevilir, öz millətini sevir, etirazlarını bildirir, bacardığı qədər separatçılarla mübarizə aparır. Yəni, mən Rusiyanın bu addımını qətiyyətlə istəyirəm. Yəni, hər kəs öz müstəqilliyini qormalıdır da. Hər kəs istəyir ki, özü azad yaşasın, müstəqil olsun. Düzgün hərəkət eləmir. Çünki Ukraynanın da yerinə girmək düzgün deyil. Rusiya düzgün eləmir. Əvvəla mən saymıram, işğal edib. Orada federallaşma gedir. Özləri federal, yəni bir muxtariyyət qazanmaq istəyirlər. Ukraynanın cənub şərqində. Muxtariyyət qazanmaq istəyirlər özlərində. Çünki orada əsasən rus dilli millətdir. Onların hüquqları pozulur. Mənim elə şeydim, anlayışım yoxdur siyasətinə. Hələ adam televizorun var ki, baxın da. Çox pis. Rusiya həmişə istəyib ki, illər uzunu bütün hansısa bir dövlətləri öz əsarəti altında saxlasın. Bu da baş tutmuyor. Biri biz, bizim ölkə. Biz həmişə istəmişik ki, müstəqil yaşayaq və buna da nail olmuşuq, müşkür. Həmişə də belə olacaq, mən buna inanıram. O, əgər işğal eləyirsə, doğrudan da yaxşı baxmıram. Ancaq işğal elədiyini də bilmirəm. Orada sadəcə olaraq separatçılar tərəfindən qarışıqlıq olduğunu bilirəm. Radioda eşidirəm. Amma işğal söhbəti mən eşitməmişəm. Bilmirəm. Heç nə deyə bilmərəm mənə. Nəyə görə? Ona görə ki, heç maraqlanmıram. Hər xalq özünün müstəqil görmək istəyir. Öz dilində, öz ana dilində, öz torpağında özü rəhbər edilmək. Eyni respublika, eyni vətəndaşı, eyni nə bilim, nə tərdim sizə. Qardaşı olubla bu vaxtada indi də başa bilər ki, nə bilim, bölgü yaradırlar. Nə bilim, yaxşıyım, pisliyim, heç bilmirsən bu dünyanın işin. Nə cün olacaq? Qarşı kurşu. Nə yaxşı demək olmaz, nə pis demək olmaz.